Qızılay Para Cəmiyyətinin sədri Pir Hüseyn Kolivənd ötən gün içərisində İran Prezidenti İbrahim Rəisinin və digər dövlət rəsmilərinin də olduğu helikopter qəzasının detallarını açıqlayıb. Səs TV İran mediasına istinadən xəbər verir ki, Qızılay Para Cəmiyyətinin sədri Pir Hüseyn Kolivənd İran Prezidentini daşıyan helikopterin 2500 metr hündürlükdən yerə çırpıldığını bildirib. O qeyd edib ki, faciədən sonra ilk dəqiqələrdə bütün sərnişinlər həyatını itirib.